Rusya-Ukrayna savaşı dünyanın birçok ölkələrində olduğu kimi Ermənistanda da ciddi narahatlıqla izlənir. Səbəb sözü gedən savaşın Ermənistana siyasi və iqtisadi müstəvidə getdikcə daha çox təsir göstərməyə başlamasıdır. İrəvan savaşın nəticələrinin onun regionda gələcək taleyini müəyyən edən əsas faktorlardan biri olacağını yaxşı başa düşür. Erməni hərbi ekspert Karen Ovanisyan qeyd edib ki, Rusiya bu hərbi əməliyyatlarda öz məqsədlərinə çatmasa, ölkəsinin durumu daha ağır olacaq. Sanksiyaların Rusiyaya necə təsir edəcəyi sualına cavabında ekspert vurğulayıb ki, sanksiyalar baxımından Rusiya üçün bəli çətin olacaq, lakin onların Rusiya üçün məhdudlaşdırıcı mexanizmlər olduğunu da düşünmür. Rusiya-Ukrayna münaqişəsi davam edərsə, bu Ermənistana da ciddi təsir göstərəcək və bu təsir hərbi əməliyyatların bərpası miqyasında olacaq. Amma müharibə daha uzun sürsə, 10 gündən də çox çəksə, o zaman əminliklə deyə bilərəm ki, bizim regionda da hərbi əməliyyatlar başlayacaq. Ovanisyan Moskva bəyannaməsini şərh edərkən qeyd edib ki, hərbi əməliyyatlar baş verəcəyi təqdirdə Rusiya heç kimin tərəfini tutmayacaq. Çünki bu hazırda Rusiyaya lazım deyil. Bu fonda o hesab edir ki, Azərbaycan Qarabağ Zəngəzur dəhlizi kimi məsələlərdə öz istəyini daha asan formada reallaşdıracaq. Ermənistan parlamentinin keçmiş çəklənən Ermənistan fraksiyasının katibi Armen Aboyan da Facebook səhifəsində etdiyi paylaşımda eyni fikri bölüşür. Stat Rusiya qərb geosiyasi qarşı durmasının bütün xətti boyunca formalaşan Türkiyə-Azərbaycan tandeminin reaksiyası çox əhəmiyyətlidir. Əslində baş verən budur. Beləliklə, Türkiyə qərb paradigmasına cavab verir və irəliləyir. Bütün bunları yekunlaşdıraraq yaxın gələcəkdə Ermənistan və Qarabağ ətrafında vəziyyətin xeyli gərginləşəcəyini əminliklə proqnozlaşdıra bilərəm. Ermənistanın keçmiş baş naziri Qrant Baqratyan isə məsələnin başqa bir tərəfinə nəzər salırsa, Ermənistan Ukrayna-Rusiya qarşı durmasından heç nə qazana bilməz. Hazırda Kremlin bütün diqqəti Ukraynaya yönəlib, buna baxmayaraq ümid edirəm ki, həll yolu tapa biləcəklər. İndi orada ciddi geosiyasi maraqlar toqquşur. Bugün bizim vəzifəmiz Ermənistana təzyiq edilməsinə imkan verməməkdir. Axı həm Türkiyə, həm də Azərbaycan Ermənistana qarşı öz aqressivliyini davam etdirir. Biz başa düşməliyik ki, indi biz birlikdə işləməliyik. Əks halda biz daha bir fəlakətlə üzləşəcəyik statın sonu. Digər erməni politoloq Alim Kivontyan isə ölkəsinin ciddi problemlərlə üzləşməsini qaçılmaz hesab edir. Əslində, Ukraynada Zelenskinin taleyi deyil, Rusiyanın dünyadakı statusu və onun yeni dünya nizamında yerinin bərqərar olması məsələsi həll olunur. Rusiyanın Ukraynada uduzması Qafqazda Ermənistanın daha küncə sıxılmış duruma düşməsini qaçılmaz edəcək. Erməni türkşünas Hakob Çakıryan da ölkəsi üçün pessimist fikirlər səsləndirib. Stat görünən odur ki, Rusiyaya qarşı sanksiyalar artırılarsa ölkədə xaos yarana bilər. Hər halda mənim və Ermənistan üçün Rusiya və Ukraynanın hakimiyyətləri eynidir. Biri strateji müttəfiq deyil, dost hesab olur. Amma müharibə zamanı açıq şəkildə Azərbaycana kömək etdi. Digəri isə yaxşı strateji müttəfiq deyil, bizim üçün fəlakətli müharibədə əzəli rəqiblərimiz Azərbaycan və Türkiyə ilə əməkdaşlıq edib. Erməni türkşünas vurğulayıb ki, Rusiyanın iqtisadiyyatı və sənayesi bugün pis vəziyyətdədir. Qərbin sanksiyaları nəticəsində isə daha da zəifləyir, yeni sanksiyalar səbəbindən isə çökə bilər. Onda Ermənistanı daha ağır günlər gözləyir. Belə bir vaxtda erməni mediasında məlumatlar yayılıb ki, Azərbaycan Qərbi Zəngəzur konkret olaraq Dilican vilayəti istiqamətində ordu cəmləyir. Düzdür, məlumatı təsdiq etməyən Dilican vilayətinin rəisi Hayk Qalbiyan deyib ki, Azərbaycan Silahlı Qüvvələrinin Dilican sərhədində cəmlənməsi ilə bağlı onda heç bir məlumat yoxdur. Lakin istənilən halda görünən budur ki, Rusiya-Ukrayna savaşı Ermənistanı əməlli başlı qorxuya salır.